Havalar neyse. Biz kenardayız. Biz mani olmuyoruz. Siz bizden çoksuz, bizden de kabakta diyorsunuz. Bakın. Biz serbest toplaşma azarlığı temin olunsun, konstitüsyaya emel olunsun. Konstitüsyaya emel ya! Kardeşim ne oluyor? Gördüğünüz üçün jurnalistlerin fəaliyyətindən maneçilik törədilir. Budur ki, qanunlara əməl et, lökbatana özün get. Zakir İsmail, Zakir İsmail Səbayranın təşkilatı sədridir. Müsavatçılar hazırda haradadırlar? Müsavatçılar mənim təşkilatımdan 17 nəfər tutublar. Kabal adında zaman gənc olan deyirlərindən çanda tutublar. Sonrasında digərlərini tutublar. Hamısı evdə bir-bir tutulurlar, tutublar. Başqanı tutublar, Kərimxan bəyi tutublar. Hamı tutublar bura gəlməyə oldu. Müsavatçılar nə oldu? Bugün bayram sürprizi bizə hazırlayıblar. Sağ olsun. Hakimiyyət sağ olsun ki, bizə bayram sürprizi hazırlayır. Konstitusiyaya əməl etmək əvəzinə. Konstitusiyaya əməl eləmirlər. Bizim hamımızın ağzını, bəli, bizə imkan verirlər ki, konstitusiya günündə amma hava qədər belə olacaqdır. Biz hakimiyyətdən xahiş edirik ki, bu insanları sıxışdırmağa son qoyulsun. Bəsdir. Salam bəy. Yox, öyə deyən görəm. Özəl konstitusiyaların təksib edirik. Zakir İsmail Səbailin sədri gedirəm. Zakir bəy, siz kimi saxlayır? Thank you.